Salam, hər vaxtınız xeyir olsun, əziz 5-ci sinif şagirdləri. Bugünkü dərsimiz Azərbaycan qalaları mətni edir. Bu tip videoların davamının gəlməyini istəyirsinizsə, kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Keçək dərsimizə. Mətni yaxşıca oxuyursuz, sonra birlikdə çalışmaları həll edirik. Çalışma bir də deyir ki, Qarabağ xanlığının tarixi və mədəniyyəti ilə bağlı bildiklərinizi danışın. Qarabağ xanlığı 1747-ci ildə Nadir Şah Əfşarın ölümündən sonra Pənahəli Xan tərəfindən əsası qoyulmuşdur. Pənahəli Xan hakimiyyətə gəldiyi gündən quruculuq işləri ilə məşğul olmuşdur. 1748-ci ildə Bayat qalasını 1751-ci ildə Şahbulaq qalasının əsasını qoymuşdur. 1753-cü ildə isə Şuşa qalasını təmir etdirmişdir. Daha sonra Pənahəli xandan sonra hakimiyyətə İbrahim Xəlil Xan gəlir. Xanlığı oğulan hücumların qarşısına ala bilmədiyi üçün 1822-ci ildə xanlığı tərk edir və beləliklə də xanlıq ləğv olunur. Mədəniyyət haqqında onu da qeyd edə bilərsiniz ki, xalçaçılıq, əkinçilik, maldarlıq, toxuculuq, misgərlik kimi sahələr də inkişaf etmişdir. Belə, çalışma birə bunları yaza bilərsiniz. Keçirək çalışma 2-yə. Deyək, Qala niyə məz sıraq qala adlandırılmışdır? Çünki Qalanın ən hündür yerinə çıxıb tonqal yandırırdılar. İnsanları məlumatlandırmaq üçün düşmən gələndə, şənlik olanda bununla xəbərdarlıq edirdilər. Buna görə də çıraq qala adlandırırdılar. Sonra. Çalışma 3. Deyək ki, Şuşa qalası, çıraq qala və Pəri qalası üçün həm ortaq, həm də fərqli cəhətləri müəyyənləşdirin. Hər üç qala müdafiə məqsədi ilə tikilmişdir. Azərbaycanda yerləşir bu oxşar cəhətlərdir. Sonra yazacaqsınız ki, fərqli cəhətləri. Müxtəlif ərazilərdə yerləşir, bu fərqli cəhətdir. Sonra Şuşa qalası Şuşada, Çıraq qala Şabranda, Pəri qala isə Zaqatala da yerləşir. Şuşa qalası hərbi müdafiə baxımından yaxşı idi. Çıraq qala ə, xəbərdarlıq etmək üçün çıraq yandırırdılar. Pəri qalasında ə, hücum zamanı qadınlar cizlədilirdi. Yəni bunlar onun, ə, fərqli cəhətləridir. Hər üç qalaya aid fərqli cəhətlərdir. Birdə müxtəlif əsrlərdə inşa olunmuşdu. Bu da fərqli cəhət keçəy növbəti çalışmaya 4 nömrəli çalışmada deyir ki, həmlə sözünü yaxın mənalı sözlə əvəz edin. Həmlə sözünə yaxın mənalı söz hücumdur. Sonra 5 nömrəli çalışmada deyir ki, qala memarlığı ilə bağlı olan bürç sözünün mənasını müəyyən edin. Bürç sözünün mənası qədim şəhər hasarının üzərində inşa edilən müşahidə və müdafiə qülləsidir. Sonra 6-cı çalışmaya keçirik. Burada deyir ki, aşağıda verilmiş bayatının Azərbaycan qalaları mətninin hansı hissəsi ilə məzmun yaxınlığı var? Apardı Tatar məni, qul edib satar məni. Vefalı yarım olsa, axtarıb tapar məni. Bu Şuşa qalası hissəsi ilə məzmun yaxınlığı var. Baxın, bu hissədədir Şuşa qalasının göstərim. Bu hissədə deyir ki, mə deyir ki, mənbələrdə bildirilir ki, Moqol, Moqol tatarlar, tatarların Azərbaycanə ikinci yürüşi zamanı bu qala dağıdılmışdır. Bu hissədə tatarların hücumu zamanı qalanın dağıdılmasından danışılır. Bayatıda da yəni məzmun yaxınlığı var bunla səsləşir. Sonra Keçək 7 nömrəli çalışmaya. 7 nömrəli çalışmada deyir ki, Şuşanın Erməni qəsbkarları tərəfindən ələ keçirilməsi ilə bağlı məlumat toplayıb təqdim edin. Bu araşdırma çalışmasıdır, özünüz araşdırırsınız. Mən sizin üçün belə bir məlumat verim, istəsəniz bu burdan da məlumatı götürə bilərsiz. Deməli, Şuşa şəhəri 1992-ci ildə 8 may tarixində işğal edilmişdir. Erməni qəsbkarları Azərbaycanlıların tarixi izini silmək məqsədi ilə məktəbləri, muzeyləri, qalaları, mədəniyyət ocaqlarını dağıtmışdır. Mədəniyyət beşiyimiz olan Şuşa 2020-ci il 8 noyabrda Azərbaycan silahlı qüvvələri tərəfindən işğaldan azad edilmişdir. Belə, bu barədə bu haqda da məlumat yaza bilərsiz, burdan götürə bilərsiniz. Sonra 8 nömrəli çalışmada deyir ki, aşağıda verilmiş bayatıda qala sözünün mənalarına diqqət yetirin. Hansı misrada qala sözü hərəkət bildirmir? Hansı misrada qala sözü həm isim, həm də fel kimi qəbul etmək olar? Baxaq. Deyir ki, bu qala bizim qala. Həmişə bizim qala. Tikmədim, özüm qalam, tikdim ki izim qalam. Burada 1-ci misrada qala bu qala bizim qaladır, yəni isimdir. Hər ikisi isimdir. Baxın burada. İsimdir. Digər Baxaq həmişə bizim qala. Burda isə feldir. Qal sözün kökü e, a da e, arzu şəklidir. Tikmədim özüm qalan. Yenə burda da qal sözün kökü am xəbərlik şəklisidir. Burda da feldir. Tikdim ki izim qala. Burda da qal sözün kökü a arzu şəklidir. Belə Deməli, yazacaqsınız ki, cavab olaraq birinci misradakı qala sözləri isimdir, digər misradakılar isə feildir. 9 nömrəli çalışmada deyir ki, mətndən yer və insan adı bildirən isimləri seçin. Bu sözlərin baş hərflərinin böyük yazılmasının səbəbini müəyyənləşdirməyə çalışın. Baxaq, mətndən yer və insan adlarını seçək. Birinci yer adlarını seçək. Burada çin sözü var, Azərbaycan sözü var, yer adı Şuşa, Qarabağ. Sonra Sasani, Şapran yer adı Sakatala. Bunlar. Bunlar yer adlarıdır. O sonra burda Abşeron da var. Mərdəcan, Nardaran, bunlar da yer adıdır. Şağan. Bu qədər. Keçək indi insan adlarını seçək və deyir ki, nə üçün bunlar ə böyük hərflə yazılır çünki xüsusi isimlərdir. İndi insan adlarını da seçək və rəngini də fərqli eləyək ki, fərqlənsin. İnsan adlarından Pənahəli Xan verilib, Ağaməhəmməd Şah Qacarın adı verilib. Sonra Dədə Qorqud verilib, belə. Bu qədər. Xüsusi isim olduğuna görə böyük hərflə yazılıb. Bu çalışmanın cavabıdır. Sonra keçək növbəti görək nə gəlir. Qayda gəlir, ümumi və xüsusi isimlər haqqında qayda. Eyni tipli varlıqların hər biri ümumi bir sözlə adlandırılır. Məsələn, qız, şəhər, çay, dağ, ölkə və s. Bu adlara ümumi isimlər deyilir. Hər hansı bir varmağı digər eyni tipli varlıqlardan fərqləndirmək üçün istifadə olunan ad a xüsusi isim deyilir dana, Türkiyə, Gəncə və sair xüsusi simlər böyük hərflə yazılır. Ümumi isimlər xüsusi ismə çevrilə bilər. Məsələn, aslan, sevinç, bahar. Bu qədər. Çalışma 10. Aşağıdakı isimləri cümlədə əvvəlcə ümumi, sonra isə xüsusi isim kimi işlədib dəftərinizə yazın. Vüsal ismini Vüsal sözünün mənası e, görüşmək, qovuşmaq mənasındadır. Ana vüsalına çatdı. Burada ümumi isim kimidir. Bir də insan adı Vüsal var, xüsusi isim kimi işlədək. Vüsal məktəbə getdi. Burada artıq xüsusi isim oldu. Xanım sözünü Aygün xanım gəldi. Desək, burada ümumi isim olacaq. Bir də xanım xüsusi isim var, insanlara qoyulan addır. Xanım yaxşı qızdır. Burada da xüsusi isim kimidir. Yasəmən insan adı kimi xüsusi isim olacaq, çiçək adı kimi ümumi isim olacaq. Bağçadan yasəmən güllərinin ətri gəlirdi. Burada ümumi isimdir. Bir də var ki, Yasəmən həyətdə oynayırdı. Burada xüsusi isim olacaq. Bayram sözsə, bu gün onun bayramıdır desək, burada ümumi isim olacaq. Bir də var ki, bayram insana verilən addır, xüsusi isim kimi. Bayram məktəbə getdi. Belə. Burada da olacaq xüsusi isim. Sonra. Çalışma 11-də Cümlələrdə altından xətt çəkilmiş hansı söz böyük hərflə yazılmalıdır? Baxaq, insan adı olsa böyüklə yazılmalıdır. Şuşa qalasının tezliklə zəfər bayrağı ucalacaq. Burda insan adı deyil. Ona görə elə kiçiklə yazılmalı idi. Sonra Alpid səfər dağ zirvələrinə məharətə qaxır. Bax burda insan adı olduğuna görə böyük s ilə yazılmalıdır. Qonşumuz bənövşə çiçəyin qohumudur. Burada insan adlarıdır. Qonşumuz bənövşə insandır, digər çiçəyin çiçək adı da onun qonşusudur. Burada hər iki söz insan adlarıdır. Və xüsusi isimlərdir, böyük hərflə yazılmalıdır. Böyük B, böyük Ç ilə yazılacaq. Vətənimizin bənövşə çiçəyinin e, 22 növü bitir. Burada isə kiçik hərflərlə yazılmalıdır. Dişə adı dırsa, ə e, küçük hərflərlə yazılacaq. Belə. Çalışma 12-də baxaq görək nə deyir. Camal gedər, Camal qalar. Atalar sözünün sözündə altından xətcəkilmiş sözlərə diqqət edin. Həmin isimlər xüsusi isim kimi düşünülə bilərmi? Cavabınızı əsaslandırın. Camal gedər, Camal qalar. Atalar sözündəki İsimlər xüsusi isim kimi düşünülə bilməz. Cavab belə yazacaqsınız. Düşünülə bilməz, çünki əgər xüsusi isim olsaydı, e, Kamal sözü böyük hərflə yazılardı. Belə. Çalışma 13. Sözləri boşluqlara uyğun olaraq yaxud böyük yaxud kiçik hərflərlə yazın. Deməli yer, günəş, ay həm ümumi isim kimi işlənə bilər, həm xüsusi isim kimi işlənə bilər. Səma cismi kimi böyük hərflə yazılacaq, xüsusi isim olacaq. Digər mənada isə ümumi isim olacaq. Baxaq, təsilsiz təyyarə yerə enməlidir. Burda kiçik hərflə yazılacaq. Kiçik y ilə. Günəşdə uzaqlaşdığına görə Yer 3-cü planetdir. Artıq burada səma cismi planet olduğuna görə böyük hərflə yazılmalıdır. Biz günəş günəşin qızmar şüalarından gizlənmək üçün kölgəyə qaçdıq. Burada kiçik hərflə olacaq. Bütün planetlər günəşin ətrafında fırlanır. Burada isə böyük ü ilə Səma cismi mənasında olduğuna görə böyükcüyü ilə yazılacaq günəş sözü. Yerin yeganə təbii peyki aydır. Burda ay sözü böyük A ilə yazılacaq, səma cismi mənasındadır. O nənəsini bir neçə ay görmədi. Burda isə kiçik A ilə yazılacaq. Belə, bu qədər dərsimiz bitdi. Sağ olun. Əgər dərsimizi bəyəndinizsə, kanala abunə olmağı, bəyənməyi unutmayın.